Kanalımıza müraciət edən Rafiq Baxşiyev bildirir ki, 2016-cı ildən etibarən ona 4 hektar həyətyanı sahə verilib. Vətəndaşın sözlərinə görə o torpağında olarkən tanımadığı bir şəxs ona yaxınlaşaraq həmin ərazinin Azər adlı polis işçisinə məxsus olduğunu bildirib. O isə belə bir insanı tanımadığını qeyd etdikdən sonra 3 şəxs tərəfindən döyülüb. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciətinin nəticəsiz qaldığını və şikayət üçün yaxınlaşdığı polis bölməsində də həmin şəxslər tərəfindən döyüldüyünü bildirən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Rafiq Tofiq oğlu 2016-cı ildə Elman Nalim tərəfindən pay torpağı verilibdi. Pay torpağı verilibdi. Həyat yansa torpağı verilibdi. 4 fot torpağı. Demək saat harcısa 4-5 radələrində, 4-5 radələrində. Mən getmişim torpağımın yanına ki, gömülə var nəyə. Bir maşın çay daşı çevirmişim mən orada. Demək çay daşı da yoxdur. Daşı var farklı, neyifə bilmirəm. Məsələ, ma bir dənə gəldi, 4 göz bir dənə Mercedes gəldi, sarıntı ilə, kökü olan ilə, mülkü formada. Qaç ki, bura bilirsən kimin yeri, dedim bilmem, onu demək, bura mənim yeri. Deyəndə, dedi, həndə sən yeri, Azərin yeri. Dedim, mən Azər kimi? Dedim, gələrsən görəsən, zam rayonda polis. Nəsə, dedim, mən onu tanımıram, həqiqə də tanımıram. Yəni, 2016-cı ildən torpaq məndədir, bir aydan bir, 10 gündən bir, 15 gündən mən bir deyib gəlirəm, eləyirəm. Yəni, mən burada heç kimi görməm, şəhəndə də biri gəlib demir ki, torpaq mənim torpaqım. Gələr görərsən. Nəsə, gözlədim, mazən gələr. Bu maddi üçün nömrəni verəsəm, mən onu verdim nömrəni, götürdüm ona zəng edir, oradasam dedim, mən oradan torpağın yanında. Nəsə gəldi, Amit də gəldi, Ramin də gəldi, bir də Azər gəldi, xarici maşını. Küçü ilə məni döyməyə, başladı da döyməyə. Küçü onda olsun Allah, mən də günə qoydular. Nəsə döydülər, mən orada tulladılar, çıxıla getdilər. Hələ mən bu yaşa gəlmişdim, mən belə döyməmişdim. Mənim döydülər, nolun bir insan atdılar, deyir ki, hep bunlar komandı. Ya bu narkomandır deyim, onun cinayet şey tutuyorum deyim. Afan şöyle oradan da özü gönderdim. Hayat dedim ben narkoman zaten o geçecek şey ona. Neyse sonra diyordu, ben tezden düğenden sonra, şeyden sonra orada tulladılar yere. Yarım otum sakin üstünde, belki bir 40 dakikadan sonra özüme gelmişim. Ağzımdan tüm kan içimde. Neyse oradan durdum, harbisa saat olarak 5 saat yollardı. Otum bir taksiye, 6 yıldır işlemiş olardı. Otum taksiye, geldim eve. Özür istedim, evladım dedi ki, ayağa tak, üzerine ne olur o anda. Utandığımdan açı, dedim ağaç tutacağım, belə canım. Neyse, belə de özüme gelip edildiğinden sonra, dedim ben belə de, ben döyüm. Kim dedim, polis kapitanı var, o döyüm ben. Neyse, geldim ben Kəpəz rayonu, ayın 27-ci günü, səhər səhər, saat harbisa 10'da dolardı, ki dedim ərzə yazamadı. O şimdi üçüncü mərtəbədə bunu çağırdılar, bu geldi, gələn kimi söhüşlərlə, səni öldürərəm, qanını da batıraram, belə ki, inan Allah'a. Nəsə, orada demək 8-9 dənə polislər var, bir dənəsi yaxın gəlmir. And olsun buranın. Polisin içində gördüm mən. Təzən ayın 27-ci günü, səhərsə saat 10 radələr olardı, 11 işləndi. Polis şöbəsində Kəpəz var indi, 3-cü mərtəbədə. Təzən orada mən yaxamca, bütün hamısını qırdı dağıtdı. Onu mən Navay müəllimə demişəm, Kəpəzi rəisinə kimi, hamısını məlumatım. Yani, o gündən mən Navay müəllimə dedim, burada kamera var da, nə gizlətsin dedim, nə görə verirsin dedim. Demək, inan Allah'a, mən nə günə qoydum onu Allah bilir. Təzədən pis söhüşlərlə, belə, nə deyilməyik, daha belə deyiləsdir. Dəhşət var. Ki, axırda qaç gəl, səni öldürürəm, qanında batırırım. Mən də Nabay müəllimə deyildim, Rəsul müəllimə deyildim, prokuror müəllimədir. Oraya buranın 26-sı məni döyüblər, 27-si gəlmişəm Kəpəz rayonu ərzə yazmağa. Yadır orada da məni döydü, üzümə tüpürdü, elə qoy deyim, bəylərim başda oldu. Hətta məndə o şəkildə də var, mən hələm iki versin əlim üstünə. Yeri hələn bax budur. Yeri qalıqdır. Prezidentimizə də mən məhsul yazmışam, Mehriban xanımlara yazmışam. Daxili İşlər Nazirliyinin 100 kəkim, mən hamısını çıxmışam. Mən cavab gözləyirəm. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional İnspektoru polis baş leytenantı Eşqin Qasımovla əlaqə saxladı. O, məsələnin Gəncə Şəhər Baş Polis İdarəsi tərəfindən nəzarətə götürüldüyünü bildirdi. Qeyd etmək istəyirəm ki, həmin məsələ ilə bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin rəhbərliyi nəzarətə götürüb, araşdırma aparılır, araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.